Nazirlər Kabinetinin müvafiq qərarına əsasən 2023-cü il aprel ayının 21-22-si Ramazan bayramı günləri təyin edilib. Bu səbəbdən Əmək Məcəlləsinə uyğun olaraq 2023-cü il aprel ayının 21-24-ü iş günləri hesab edilmir. Elm və Təhsil Nazirliyindən verilən məlumata görə həmin qərara əsasən 5 günlük iş həftəsi ilə fəaliyyət göstərən təhsil müəssisələrində bu həftə son iş günü 20 aprel, bayramdan sonra ilk iş günü 25 apreldir. 6 günlük iş həftəsi ilə fəaliyyət göstərən təhsil müəssisələrində isə bu həftə son iş günü 20 aprel, bayramdan sonra ilk iş günü 24 aprel tarixləridir. Qeyd edək ki, bu qərar ümumi təhsil müəssisələrinin məktəbə hazırlıq qruplarına da şamil edilir.